Salamlayırıq bütün tamaşaçılarımızı və respondentimizi. Bugün biz Natiq Baxışovla söhbət edəcəyik. Xoş gördük sizi. Çox sağ olun, çox təşəkkür edirəm. Biz hazırda Vaşinqtonun mərkəzi küçələrindən birindəyik. Doğrudurmu? Bəli. Burada Azərbaycan Ticarət və Mədəniyyət Mərkəzi yazılıb qapının üstündə. Bu bina üzərində görürsünüz Azərbaycan bayrağı var, Amerika bayrağı var. Funksionallığı, əsas işi nədən ibarətdir? Deməli, bu ABŞ Azərbaycan Ticarət Palatası, birinci növbədə xoş gəlmişsiniz bizim palataya. Yerləşirik biz, belə deyək, Vaşinqtonun ən qədim hissələrindən biri olan Georgetown ərazisində. ABŞ Azərbaycan Ticarət Palatası 1995-ci ildə yaradılıb, iki ölkə arasında ticarət və biznes əlaqələrini təşviq eləməkdən ötürü yaradılmış bir təşkilat idi. Bu binanı isə 2000-ci ildə almışıq, bizim təşkilata aiddir. Ya təşkilat yeni yarananda bina yox idi. Başqa bir yerdə biz otururduq və sonradan 2000-ci ildə bir 5 ildən sonra biz bu binaya köçdük. Artıq bu bizim binamız oldu və buranın açılışını mərhum prezidentimiz Heydər Əliyev tərəfindən olmuşdu buranın açılışı. Bildiyimə görə kənd təsərrüfat məhsulları ilə bağlı bir forum keçirildi. Format nə idi? Format belə idi ki, bu ilk dəfə idi biz keçirdirdik. Illinois ştatı ilə Azərbaycan arasında birinci Illinois-Azərbaycan kənd təsərrüfatı forumu idi. Biz artıq belə deyək, palat olaraq bu strategiyamızı müəyyən dəyişiklik eləmişik. Daha çox ştatlara girməyə üstünlük veririk. Ştat bazarlarına girməyə üstünlük veririk. Çünki bizneslərin böyük əksəriyyəti oradadır. Ticarət eləmək istəyən insanlar oradadılar. Yəni Azərbaycan haqqında çox geniş məlumat olmasa, amma gedib Azərbaycan haqqında danışanda, ölkədə olan imkanlar barəsində danışanda görürsən ki, çox maraq yaranır. Məsəl üçün, mən sizə onu deyim ki, birinci dəfə keçirilməsinə baxmayaraq, Chicago'da keçirilən İllinois-Azərbaycan Kənd Təsərrüfatı Forumu xeyli sayda yerli biznesi gətirdi ora. Xüsusən ilkin mərhələdə marketinqə kifayət qədər vəsait sərf olunmalıdır. Belə deyək ki, Azərbaycan hökumətinin də bu sahədə həvəsləndirici tədbirləri var. Bu sahədə mən əminəm ki, bizim şirkətlər Aspromo ilə də yaxın əməkdaşlıq eləyə bilərlər. Onlar da bir xeyli bazar araşdırılması məsələlərində yardımları dəyir. Eyni zamanda bizim Ticarət Palatası da bu kimi işlərin görülməsində yardımlar göstərir. Xoş gəlmişsiniz ABŞ Azərbaycan Ticarət Palatasına. Belə deyə, bayaqları bayırdı, mən dedim 95-ci ildə yaradılıb bura. Amma eyni zamanda 2000-ci ildə bizim direktorlar şurası belə bir qərara gəldi ki, bizim buradakı iştirakdan istifadə eləyərək, Azərbaycanlılarımızı bir araya toplamaqdan ötürü, diaspora fəaliyyətinə dəstək verməkdən ötürü bir mədəniyyət mərkəzi də formalaşdırdılar. O gedir Azərbaycan Ticarət və Mədəniyyət Mərkəzi və binanın üstündə onun adını da gördünüz. Belə deyim ki, burada çox tez-tez bizim diaspora nümayəndələri ilə tədbirlərimiz olur. Bizim hətta palat olaraq və ticarət belə mədəniyyət mərkəzi olaraq bizim Azərbaycanlı icmanın gücləndirilməsi proqramımız var. Burada elə bir abhava var ki, elə bir Azərbaycanlısan. Bəli, bəli. Yəni ki, çox tez-tez insanlar bura yığışır, özlərini rahat hiss eləyirlər. Belə deyək ki, çalışmışıq ki, Azərbaycanı bir müxtəlif şəkillərlə, əsərlərlə xatırladaq onlara. Xüsusi bir şəkillər, deyək ki, tarixi olan hədiyyələr, suvenirlər nə var burada? Bəli, var belə bir şeylər. Məsəl üçün, mənim sağımda olan bu əsəri mərhum prezidentimiz Heydər Əliyev bizim palataya hədiyyə eləmişdi. Hətta bu tərəfdə də... 2000-ci ildə. Bəli. Bu əsərdə bizə mərhum prezidentimiz Heydər Əliyev bağışlayıb. Yəni, onun yadigarı olaraq saxlamışıq burada. Sentyabr ayı 2000-ci il. Sonra elə buradan uzaqlaşmadan bu suvenir yazılıb və 99-cu ildə əsər yaradılıb. Bəli. Bu suvenir də bizə Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu tərəfindən verilib. Fevral ayında bizim qonağımız idi burada. Azərbaycanlı və Türkiyə tələbələri yığdıq bir araya. Yəni birinci dəfə idi ki, iki icmanın tələbələri bir araya gəldilər. Müxtəlif siyasi mövzularda, humanitar mövzularda suallar verildi. Yəni çox belə bir interaktiv bir söhbət getdi orada. Bu gördüyünüz rayal da bizim Ticarət Palatasına və Mədəniyyət Mərkəzinə Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın hədiyyəsidir. Əgər yanılmırsam 2006-cı ildə bu hədiyyə olunmuşdu bizim Ticarət Palatasına və bəzən bizim belə mədəni tədbirlərimiz olanda gözəl ifalar olur burada. Ticarət Palatası buradakı bina neçə mərtəbədədir?
Bu bina 4 mərtəbədən ibarətdir. Bir yarım zirzəmi ərazisi var. Sonra bu birinci giriş mərtəbədir. Burada yarım zirzəmi Amerikada birinci mərtəbə sayılır. Bəli, baxır. Yəni hansı nöqtə nəzərdən baxılır, amma əgər yer məkan olaraq baxırıqsa binaya, təbii ki 4 mərtəbədən ibarətdir. Bu sərgi salonundan başqa bizim aşağıda 2 kiçik sərgi salonumuz da var. İndiyə qədər Azərbaycan xalçaları nümayiş olunurdu. İndi də biz çalışırıq ki, ənənəni bərpa edək, Azərbaycan xalçaları burada nümayiş olunsun və eyni zamanda da indi biz o layihənin üstündə işləyirik. Azərbaycan şərablarından ibarət bir şərab güşəsi, wine corner formalaşdırırıq ki Washington ərazisi Amerikada ən çox şərab istehlakı olan ərazi sayılır. Ona görə biz düşündük ki, belə deyək ki, Vaşinqtonun ən mərkəzi hissələrində olduğumuza görə burada bizim də bir Azərbaycana aid Azərbaycan şərablarının güşəsi olsun. Və sonda təbii ki, ənənəvi sual vermək istəyirəm. Hədəfiniz nədir? Məqsədlər nədir? Və bunun üçün nələr edirsiniz? Dediyiniz, verdiyiniz informasiyadan əlavə. Palat olaraq bizim hədəfimiz belə deyək ki, iki ölkə arasında olan iki ölkə arasında biznes və ticari sahəsində olan potensialın reallaşdırılmasıdır. Belə deyək ki, potensial çox böyükdür, amma hazır ki vəziyyət o potensialın hələ ki bir qədər arxasındadır. O yüzden, amma müsbət dinamika təbii ki hiss olunur, müşahidə olunur. Biz əlimizdən gələni eləyirik ki, Azərbaycanın keyfiyyətli məhsulları, xüsusilə də orqanik olan məhsulları, hansı ki bir çox məhsullarımız bizim orqanikdir və bu bazarda kifayət qədər özlərinə yer tapa bilərlər. Bu da Azərbaycanla gözəl təbliğatı ola bilərdi. Təşəkkür və uğurlar. Sağ olun. Çox, çox sağ olun. Təşəkkür. Sağ olun.